Rumıniyada Buxarestdə keçirilən güləş üzrə Avropa çempionatı davam edir. Oxaz xəbər verir ki, 5-ci yarış günündə Yunan-Roma güləş üzrə yarışa start verilib. Bugün 55, 63, 77, 87 və 130 kiloqramda çıxış edən güləşçilər mübarizə aparır. Dünya və Avropa çempionu Eldəniz Əzizli ilk görüşündə Sebastian Kolombarı cəmi 1 dəqiqə 54 saniyəyə məğlub edib 9-0. O 4-də 1 finalda Nuqsar Sursumyani də eyni hesabla yenərək yarım finala vəsiqə qazanıb. Talih Məmmədov təsnifat mərhələsində Donyer İslamovdan güclü olub 8-3, 4-də 1 finalda Mihay Mihudu məğlub edərək yarım finala atlayıb 8-7. İslam Abbasov startda çətinliklərdə olsa Deniz Kudlaya qalib gəlib, yığma üzvü 8-də 1 finalda Olimpiya çempionu ilə üz-üzə gəlib, ancaq rəqibindən çəkinməyən Abbasov Rusiya təmsilçisi David Çakvitatsini də məyus edərək 4-də 1 finala vəsiqə qazanıb. Onun bu mərhələdəki rəqibi erməni güləşçisi Maksim Manukyan olacaq. Qeyd edək ki, bugün qadın güləşçilərimizdən də 3 medal qazanmaq şansı var. Elis Manolova qızıl, Tatyana Amelçanko və Alyona Kolesnik bürünc medal qazana bilər.